İslam Media TV təqdim edir. Salam, hörmətli tamaşaçılarımız. Xoş gördük hər birinizi gündəmin sorğusu verilişində. Bəli, vaxt ötdü və hədə yetişdi, yenə sizlərin görüşündəyik. Əvvəlcə mən xatırlatmaq istəyirəm ki, bizim ekranların aşağısında siz elektron ünvanımızı görürsünüz və siz oradan bizlərə istədiyiniz təklifləri, rəylərinizi və eləcə də verilişimizdə görmək istədiyiniz mövzuları yazıb göndərə bilərsiniz. Və bugün də bizim bir mövzumuz var ki, o da məhz tamaşaçılarımız tərəfindən bizə təklif olunub. Bu hansı mövzudur? Gündəmimizdə problemlərdən, ən öndə gedən problemlərdən olan yas mərasimlərində israf dərəcədə verilən ehsanlardandır. Və istəyirik ki, görək sakinlər bu haqda nə deyirlər? Ehsan doğrudan da yalnız yeməkdən ibarətdirmi? Və bugünkü ehsanlar sizi qane edirmi? Bəli, qoyduğumuz mövzuda reallıq var. Ona görə ki, dəfn mərasimləri yüksək bir səviyyəyə gəlir çatır. Bu da insanlara ümumiyyətlə israfa yol açır. İsraf da dinimizə də uyğun deyil. İslam dini bunu bəyənmir. Ona görə də müsəlman olduğumuz bir halda İslam dininə istinad edərək, İslam peyğəmbərinə istinad edərək mərasimlərimizi, yəni ki, dini mərasimlərimizi, hüzur yerlərimizi, belə deyək, cənazə götürülmə vaxtlarını israfa varmaq lazım deyil. İnsanlarda kimisi kasıb, kimisi varlı insanlar, bəli, bunlardan da nəzərə almaq lazımdır ki, varlı insan özünü göstərməsə də imkanı daxilində stolun üstünə hər şeyi qoyur. Amma kasıbın imkanı olmasa da baxır qonşusuna və o da istəyir ki, öz belə niyyətlə ki, öz dəfn mərasimini yüksək bir səviyyədə keçirsin. Bu da onun borca, faizə, kreditə, müəyyən-müəyyən işlərə düşməsinə yol açır. Mən də Azərbaycandan gəlmişəm, qonağam. Azərbaycanda hüzur yerlərinə verilən ehsanlar həddindən artıq cüzyü verilir. Meyvədir, çox yeməklərdir, nə bilim mən plovlardır, belə şeylər yoxdur. Demək olar ki, bir cür yemək, bir də çay süfrəsi olur Azərbaycanda. Burada eşidirəm, baxıram, yoldaşdan görürəm ki, burada həddindən artıq yemək verirlər, bir meyvə verirlər, ət verirlər, nə bilim mən plov, cürbəcür şeylər verirlər. Bunu cəmaati indi nəzərə almaq lazım. Cəmaatin vəziyyəti biraz çətindir, ona görə də krizis vəziyyətdə bunların miqdarını azaltmaq lazımdır. Çalışmaq lazımdır ki, elə çay sürfəsindən hüzurləri yola salsın. Yəsinə də çoxdan çətinlik olmasın, qardaş. Yaxşı olardı ki, elə o 5 min, 3 min, 10 min xərcləyənlər qoy aparsın, 5 dənə fəqirin yaşayış üçün onların məsrəflərinə xərcləsinlər. Bir kasıba versinlər, daha yaxşı olardı. Nəinki 10 min, 5 min, 3 min, 15 min xərcləyənlər var. Onlara belə yaxşı olardı, daha yaxşı. Artıq xərcli, yəni artıq israfçılıqdır belə şeylər. Yəni. Bu həqiqətən də gözəl bir mövzudur ki, gözəl bir mövzuya toxundunuz. Bugünkü cəmaat ki, bu ölü yerlərində ki, ehsanlar ki, verirlər. Bu, yəni ki, buna mən ehsan deyə bilmərəm. O yüzdən deyə bilmərəm ki, bu israfdır. Mən hamımızın başımız İslama bağlıdır. İslam peyğəmbəri belə dünyasında yaşayanda ona bu cür qazan asılıb ehsan verilmədi. Çünki İslam peyğəmbəri bizim üçün hamımızın istəkliyimizdən dəyərlidir. Ona bu cür ehsan verilmədi. Ehsan ümumiyyətlə budur ki, İslamda bugün yol çəkəsən və ya bir dənə məktəb tikəsən və ya bir bulaq tikəsən, bir yaxşı işlər, hansı ictimai işlər görəsən ki, o daimə cəmaatın ki arasında qalar, cəmaat ondan daimi istifadə ki eləyə, ona deyərlər ehsan. Yəni bu günlərim gəlirlər 10 manat yas verirlərsə, oturub yeyib gedirlər. Bu həm ölü yəsinə zərbədir, həm də ki, elə bir ikinci zərbəndə yenə biz vururuq ki, o, çünki onun itkisi itibdir, dünyasını dəyişib, Allah rəhmətlə gedibdir. Bu, onu fikirləşir. Artıq ölüsü yaddan çıxır, gələn cəmaatı sayır ki, görün mənim bugün kəsdiyim 200 kilo ət, 300 kilo ət, 100 kilo ət bu cəmaatımı görəcəkdirmi, görməyəcəkdirmi? Hətta elə hallar olur ki, o
verilən yas pulu ki var, yas pulu ki var. O yas pulu onun xərcini belə ödəmir. Borclu qalır. Bu istər istəməz nə qədər günahdır. Böyük bir günahdır ki, o adam borclu qalsın. Yəni İslamda gərək borclu qalmaya. Hər şey halallıqla ola. Artıq istər istəməz borclu qapıya gələndən narahat olur, narahatçılıq yaranır. Bu əziyyətdir. Ona görə də mən məsləhət bilərdim ki, bu bizə İslamdan yox, başqa bir yerlərdən az bir vaxtda gəlib çatıbdır. Hətta keçmişdə bu məkanın özündə belə bu cür ehsan olmayıb ki, ət kəsəsən, mal kəsəsən. Mən keçmişdə ağsaqqallardan eşitmişəm ki, deyər, elə halva çalardıq, məsələn, bu cür cəmaata paylayardıq, xəyriyyə bir büküm çıxardılar, gedərdilər qəbirsanlıqda mı və ya bir yerdə mi? Yaxşı olar ki, məsələn, 40-ında bir dənə süfrə açarlar, kim istəyər gələ, amma götürülən günüdür, 7-sidir, bu cür şeylər, bu yəni ki, yaxşı iş deyil. Anıyor, ona görə az açsın, varı ilə bəsə girməsin. Varı da şeytana uyuf, pulunu xarışlamasın, o kasıbı yada salsın. Axirətini düşünləşsin. Oruç tutsun, oruç tutanda hamısını dərk eləyəcək. Valla bu zamanda, çətin zamanda yaşayırıq. Kasıb da var, ya baxır, Allah ölənlərə rəhmət eləsin. Çalışmaq lazımdır ki, biraz ucuz varı yolla rəhmətə gedəni urvatıya. O gün Fahraliyə getmişəm hüzur yerinə, Allah ölənlərə rəhmət eləsin. Tort, ondan sonra meyvə, belə şeylər artıq şeylərdir. Yüngül qarı halbi ilə yola salmaq lazımdır. Allah ölənlərə rəhmət eləsin. Çətinlikdir, krizisə düşüklə, ay bax, hala daş qayıtdırır, belə şeylərdə, onda da geridə qalana yazıqdır. Bax belə əziz tamaşaçılarımız, gördüyünüz kimi sakinlərimiz də bu həddindən artıq israf dərəcəsində verilən ehsanların əleyhinədirlər. Biz də sonda müraciət edirik insanlara ki, doğrudan da israf dərəcəsində verilən ehsanların heç də Allah yanında qədir, qiyməti və dəyəri yoxdur. Mən bir daha qeyd eləmək istəyirəm ki, o ehsanlara, o belə deyək, israf etdiyiniz pullara doğrudan da bu dünyada mərhumun, dünyadan gedən insanın ruhuna gözəl işlər görmək olar. Yəni, biz hər dəfə qeyd edirik, bulaq çəkdirmək olar, körpü saldırmaq olar, yetimlərə kömək eləmək olar və ya məktəb tikdirmək, imkan daxilində təmir eləmək olar, bu sıraları saymaq olar. Amma əlimizdən gələn imkanımız dərəcəsində biz o savab işlərdən yararlana bilərik. Mən bir daha qeyd edirəm ki, doğrudan da bu gün acınacaqlı bir vəziyyətdir ki, həqiqətən cənazə evdə qalır və ev yiyəsi o gələn qonaqların yola salınması üçün ət axtarışına çıxır, çörək axtarışına çıxır və demək olar ki, cənazəsini düzgün qaydada, düzgün şəriətə uyğun ruhatlanmasında çox çətinliklər çəkir. Əziz tamaşaçılarımız, sağ olun, salamat qalın, gələn verilişlərimizdə görüşmək ümidi ilə.